Hazırda sərhəddəki vəziyyət bölmələrimizin nəzarəti altındadır. Sabitlik müşahidə olunur. Amma revanşist Ermənistanın bu sabitliyə əməl edəcəyinə heç bir formada sığorta belə deyə yoxdur. Məlumdur, müharibə bitəndən sonra bu ilk nə də son təxribat idi. Çox güman ki, ekspertlər də fikirləşirlər ki, bu təxribatların ardı gələcək. Zəfər gündən başlayaraq təxribatları gördük, amma intensivləşmə məhz üçtərəfli bəyanatın birinci il dönümü zamanı başladı və ötən günə qədər geniş miqyaslı forma almışdı. Elə məhz bu faktor, qeyd elədiyim, bu faktorlar, bu səbəblər göstərir ki, məğlubiyyətdən sonraki mərhələ olan demarkasiya prosesini bu faktorlar, belə deyək, ləngidirlər. Məsələ bundadır ki, sülh müqaviləsi imzalanana qədər Ermənistan bu cür imzalanan vaxta qədər nə vaxt imzalanacaqsa, Ermənistanın da bu cür təxribatları o vaxta qədər yəqin ki, istisna edilməyəcək. Bəs bu təxribatlara hazırlıqlı olmaq üçün nələrə ehtiyac var, nə etmək lazımdır? Bu sualların cavabını aydınlaşdırmağa çalışacaq. Ehtiyatda olan polkovnik Lətif Babayev ilə birlikdə və artıq Lətif bəy gözləyir bizi xəttdə. Axşamınız xeyir olsun, Lətif bəy. Vaxtınız xeyir. Vaxtınız xeyir. Lətif bəy, revanşistlər demarkasiyaya başlamamaq üçün vəziyyəti gərginləşdirirlər və mütəmadi vəziyyəti gərgin saxlamağa cəhd göstərirlər, təşəbbüs göstərirlər. Düzdür, qarşı tərəf yenidən ciddi formada öz cavabını aldı, ağır itkilər verdi. Amma bütün vasitəçilərə, cəhdlərə, iflasa uğramaqlarına baxmayaraq, yəqin ki, biz yenə də deyə bilərik ki, Ermənistan tərəfi sülh prosesini aparan bu yolu dolandırmaq üçün yenə də yenidən təxribatlar törədəcək. Siz necə fikirləşirsiniz? Əvvəla mən son təxribatlar nəticəsində Azərbaycan-Ermənistan sərhədində erməni tərəfinin törətdiyi təxribatlar nəticəsində həyatını itirmiş şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Yaralılarımıza tezliklə sağalıb sıraya qalırız. Bəli, Ermənistan öz təxribatların faktiki olaraq son bəlkə də bir ay yox, son 3 aya yaxın müddətdə müxtəlif formalarda təkrar edir. Müxtəlif formalarda biz təxribatların şahidi oluruq və bunların davam etməyəcəyini heç bir belə deyək ki, ehtimal da yoxdur. Təbii ki, bunlar davam edəcək. Hansı səviyyədə, hansı şəkildə bu barədə bəri başdan fikir söyləmək bəlkə bir qədər çətindir. Ancaq bu sonuncu təxribat Azərbaycan-Ermənistan sərhədində ermənilərin faktiki olaraq hərbi texnikadan istifadə edərək, artilleriya qurğularından, il çaplı silahlardan, Azərbaycan sərhədində belə deyək ki, mövqələri bizim strateji mövqə tutduğumuz həmin əraziləri ələ keçirmək və yaxud Azərbaycanın hərbi qüvvələrini hazırda olduğu ərazidən geri sıxışdırmaq üçün bir təxribat törətdilər. Bu əslində bir döyüş əməliyyatı idi və bu döyüşün qarşısı, belə deyək, bu döyüş nəticəsində ermənilər istədiklərinə nail ola bilmədilər, çünki Azərbaycan əsgəri həmişə olduğu kimi öz torpağını qorumağa hazırdır. Sərhədlərimizdə kifayət qədər bizim hərbi qüvvələrimiz var. O qüvvələr sərhədlərin hazırda delimitasiya olunmasa da, demarkasiya prosesi getməsə də, məlumdur bizim sərhədlərimiz, Sovet dövründən qalma sərhədlər, o sərhəd ərazisində perimetrsiz Azərbaycanın hərbi qüvvələri yerləşir. Burada təbii ki, silahlı qüvvələr müxtəlif növlərdir. Əsasən Müdafiə Nazirliyinin, bizim sərhəd xidmətinin qüvvələridir və onlar da ermənilərin istənilən təxribatını qarşılamağa belə deyək, qadirdilər və bunu bir daha da sübut etdilər. Siz bu barədə gün ərzində, eyni zamanda digər kanallarımız kifayət qədər məlumatlar verir. Mən o faktların üzərində dayanmaq istəmirəm, onları təkrar eləməyə ehtiyac yoxdur. Bir şey deyək ki, Azərbaycan əsgəri, Azərbaycan hərbi qüvvələri ermənilərə növbəti layiq olduqları cavabı verdilər. Və ermənilər bu təxribatlarının heç bir nəticə vermədiyinin artıq fərqindədirlər. Buna baxmayaraq, onlar nə o 44 günlük müharibə ərzində, nə ondan əvvəlki dövrdə, nə ondan sonraki dövrdə belə deyək ki, bir nəticə çıxarmırlar. Faktiki nəticə çıxarmamanın da nəticəsidir ki, hər dəfə hansısa zərbəni alırlar və bu zərbələr təbii ki, davamlı olacaq əgər bu təxribatlar davam edərsə. Mən bir məsələni də burada qeyd etmək istəyirəm ki, bunu müxtəlif səbəblərlə bağlayırlar ki, Ermənistanın bu son təxribat cəhdini, döyüş əməliyyatına başlamasını. Bunun müxtəlif səbəbləri var. Təbii ki, bu səbəblər içərisində mən bir neçəsini ayrıca vurğulamaq istərdim. Siz də bayaq qeyd elədiniz onlardan bir neçəsini. Məsələ Ermənistandakı hazırki siyasi durumdan gedir. Yəni, baxmayaraq ki, Paşinyan hökuməti iyunun 15-də keçirilən seçkilərdə növbəti kart blanş alıb hakimiyyətdə yerini möhkəmləndirdi, saxladı belə deyək. Ancaq hazırda hökumətə qarşı, Ermənistan hökumətinə qarşı
çok ciddi təzyiqlər var. Bu təzyiqlər təkcə müxalifət tərəfindən deyil, onlar nə qədər zəif də olsalar. Eyni zamanda erməni cəmiyyəti, ermənilərin belə də revanşist duyğu ilə yaşayan müxtəlif qüvvələri, burada hərbiçilər də var onların içərisində, siyasi belə deyək ki, cəbhənin nümayəndələri də var, ayrı-ayrı siyasi partilərin üzvləri də var, hətta müəyyən mənada Paşinyanı dəstəkləyən qüvvələr də bu gün müəyyən revanşist hisslərlə bəlkə də yaşayırlar və bunun da aydın nəticələrindən biri, aydın belə deyək ki, bir belə göstəricilərindən biri son təxribat hadisəsi oldu. Ermənistanın bu hərəkətlərə sövq edilməsinin arxasında təbii digər amillər də var. Bu amillərin içərisində əsasən bu təxribatın törədilmə ərazisinə baxsaq, miqyasına fikir versək, bu təbii yalnız mən elə-belə şişləşirəm ki, Ermənistanın özünün bəlkə də bir mənalı qərarı deyil, müəyyən qüvvələr var ki, mən burada dövlətlər demək istəməzdim, müəyyən dövlətlərdə müəyyən qüvvələr bu prosesləri yenidən, belə deyək ki, məclisdən çıxarmağa, hansı şəkildəsə Ermənistanın revanşist addımlarına dəstək verməyə çalışırlar. Bu dəstəyi biz nədə görürük? Birincisi, Ermənistan tərəfinin oktyabr ayının əvvəli, sentyabrın sonunda oktyabrın əvvəlində bu il müəyyən qədər danışıqlara hazır olmağı nümayiş etdirməliyin. Hətta prezidentlər, belə deyək ki, baş nazirlər bizim prezidentimiz səviyyəsində görüşün keçirilə biləcəyi ehtimalının səsləndirilməsi, sərhədlərin delimitasiyası ilə bağlı, hətta hökumət başçısı Paşinyanın müəyyən belə deyək ki, fikirlər səsləndirməsi, digər bu tip əməkdaşlıq məsələləri ilə bağlı, eyni zamanda həm Azərbaycan, həm Türkiyənin əməkdaşlığı ilə bağlı müəyyən fikirlər səsləndirilirdi. Ancaq oktyabrın sonu, sonra noyabr ayında birdən-birə sanki bu proseslər tamamilə kənara qoyuldu və tam fərqli proseslər getməyə başladı. Biz bunun şahidi olduq həm 9 noyabrda, həm 15 noyabr tarixində. Eyni zamanda erməni terrorçu Noray Mirzayanın Şuşa yaxınlığında daşaltı ərazisində 3 hərbiçimizi yaraladığı o hadisə ilə bağlı və onun təcili şəkildə Ermənistana təhvil verilməsi. Yəni digər təxribat və terror hərəkətləri və bunların belə deyək ki, bir hissəsinin tamamilə cavabsız qalması, yəni o sülhməramlılar tərəfindən müəyyən mənada müdafiə olunmuşdular və onlar Azərbaycan ərazisində törətdikləri o cinayətlərə, terror hərəkətlərinə görə heç bir belə deyək ki, layiqli cavab almamışlar. Amma biz hesab eləmirik ki, daim belə davam edə bilər. Bunun da bir həddi olacaq. O terrorçularla bağlı hansısa tədbirlərin görülməsi gələcəkdə mümkün ola bilər. Azərbaycan bunu bir neçə dəfə öz təcrübəsində sübut edib. Ancaq mən bir şey demək istəyirəm ki, təbii Ermənistanın bütün cəhdlərinə, bütün belə deyək ki, o revanşi sistemə və müharibədə məğlubiyyətdən yaşadığı sindromdan qurtarmaq arzusuna baxmayaraq, bu cəhdlər tamamilə əbəsdir, belə deyək ki, daha doğrusu bu cəhdlər heç bir nəticə verə bilməz. Azərbaycan ordusu, Azərbaycan əsgəri, Azərbaycan dövləti, belə deyək ki, torpaqların ərazimizin bütövlüyünü qorumağa qadirdir. Biz bunu lazım gələrsə, dövlət səviyyəsində yerdəmiz, əsmlərimiz səviyyəsində bu səsləndirilib, lazım gələrsə, yenidən Azərbaycan bunu nümayiş edilir. Və bu təkcə Ermənistana yox, həm də Ermənistanı müdafiə edənlərə bir mesaj kimi səsləndirilir. Buyurun. Bəli. Bəli, gözəl qeyd etdiniz, Lətif bəy. Biz də təşəkkür edirik bağlantıya qoşulduğunuz, bizə ətraflı məlumat verdiyiniz üçün. Qeyd etdiyiniz nüanslar var, hansı ki Azərbaycan həm özünü müdafiə hüququndan, həm digər nüanslardan artıqlaması ilə istifadə edə bilər. Çox sağ olun bu fikirlərinizə görə.